Salam, xoş gördüyəz tamaşaçılar. Hər kəsi salamlayıram. Cüməniz mübarək. Gözəl bir həftə sonu indidən diləyirəm sizə, amma bugün üçün deyirəm ki, cüməniz mübarək, gözəl xəbərlər alasınız. Bu müqəddəs gündə özümə, ailəmə nə arzulayıramsa, bütün yaxşı insanlara da onların milyon qatını arzulayıram. Axtarışlarımızdan biri Məmmədov Kənan Nurəddin oğlu. Artıq şəkil yığışdırın. Gəl bura, gəl. Mənim əzizim, bir dəqiqə, bir dənə sakitləş. Sən indi qalx ayağa, yavaş-yavaş get. Çünki səni gözləyirlər evdə. İsmaildə. Kənan tapılıb. Sonra gətirərsiniz Şirəli xanımı, xahiş eləyəcəm, yoxlasın. Nömrə 1 psixologiya mərkəzinə uyğun görərsə, yoxsa özü bir, indi bilmirik, nevropatoloqa mı ehtiyacı var, psixologa mı ehtiyacı var, bilmirik. Jale xanım baxıb qərar verər, kömək eləyərik. Hə, Jale xanım? Gözümüz üstə, şükürlər olsun, ana. Sağ ol. Şükürlər olsun. Xoş gələn xanım, sizə uzun ömür, sağ ol. Bu proyektinizə də, bilmirəm, bacarıb ya bilmirəm, buranı qurub, quraşdırana, hamısına təşəkkür edirəm. Allah sizə uzun ömür, sağ ol, bizim. Buradakı oturanlara da çox təşəkkür edirəm. Allah sizin əziyyətinizi itirməsin. O üç balanızı gözünə çırağı eləsin. Bu valideyn sayəsində sizə Allah heç bir doğuş bəyədə sizi də o balanız üçünə əski eləməsin. Çox sağ ol, başqadan qalın, çox sağ ol, qurum olsun. Gecə geçər, gecə geçər. Sayın sacısız yuvar tapdın. Kim bilir, Allah sizin əziyyətinizi itirməsin. Halal elin, hamınız əziyyətiniz. Çox təşəkkür edirəm. Yaxşı, sonra gələrsən dediyim kimi. Uşağı götürüb gələrsən. Başlayın, sağ ol.